Videoya keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Hazırda Azərbaycanlılarla danışıqları rus sülh mərəmlulları aparırlar. Axar az xəbər verir ki, bu sözləri Qarabağda rus sülh mərəmlullarının məsuliyyət zonasında fəaliyyət göstərməyə çalışan erməni separatçı terrorçuların ombudsman kimi təqdim etdikləri Gegam Stepyanyan deyib. O bildirdib ki, Qarabağdakı ermənilər separatçılar belə danışıqlarda iştirak etmir göstərir ki, heç olmasa humanitar yüklərin daşınması bərpa olunar. Ümidimiz yalnız rus sülh məramlıları yox, həm də beynəlxalq təşkilatlardır. O, Erməni əhali arasında ruh düşkünlüyünün və qeyri-müəyyənliyin hökm sürdüyünü də bildirib. Qeyd edə ki, 15 iyunda qurtuluş günündə Erməni hərbi birlikləri Laçın postunda Azərbaycan bayrağını qaldıran Azərbaycanlı sərhədciləri atəşə tutub, nəticədə bir hərbçimiz yaralanıb. Rus sülh məramlılar hadisə yerinə gələndən sonra bayrağımızın təkrar qaldırılması mərasimini müşayiət ediblər. Lakin bu zaman Erməni hərbi birliklər Rus sülh məramlılara da atəş açıb. Bunun ardından Azərbaycan təfribatın araşdırılması və təqsirkarların tapılmasına qədər polsun fəaliyyətini dayandırıb.